bu hələ heç nə demək deyil. Yaxın günlərdə siz fərqli bir xəbərlər eşidəcəksiniz. Yəni belə bir arqumentlərdən də istifadə etməyə çalışırdı. Çox gərgin gedirdi danışıqlar və nəticə etibarı ilə artıq səhər saatlarına yaxın bir sənəd üzərinə çıxdıq. Yəqin ki, çoxlarının yadında deyil. Ancaq o prizmadan Azərbaycan maraqlarını hesab edirəm ki, tam qane edən bir sənəddir. Birincisi, orada ateşkəs yalnız humanitar ateşkəs adlandırıldı. Стороны согласились о ниже следующих шагах. Первое. Объявляется о прекращении огня с 12 часов 0 минут 10 октября 2020 года в гуманитарных целях для обмена военнопленными и другими удерживаемыми лицами и телами погибших при посредничестве и в соответствии с критериями Международного комитета Красного Креста. Yəni söhbət tam ateşkəsdən getmirdi. Humanitar ateşkəs və Beynəlxalq Qızıl Xaç Cəmiyyətinin iştirakı ilə hərbi əsirlərin mübadiləsi üçün və cəsədlərin yığılması üçün döyüş meydanından. İkinci bir məsələ, heç bir sülh məramlı, heç bir üçüncü tərəfin orada təmsilçisindən söhbət getmirdi və bu argumentasiyada Lavrov istifadə etdi ki, yaxşı siz bunu deyirsiniz, bəs necə bu təmin etmək olar, necə buna nəzarət etmək olar və maraqlı məqam ondan ibarətdir ki, Cənab Prezident demişdi ki, belə bir argumentdən istifadə etsələr, deyirsiniz ki, həmsədr ölkələri hamısı, kosmik ölkələrdə hamısının peykləri var. Peyklərdən onsuz da baxırlar, nəzarət etsinlər, görərlər də kim nəyi